Rusiya sülh məramları Qarabağda minaya düşüb, Avtosfer Az Kanals Az istinadən xəbər verir ki, bu barədə Armen Press Telegram kanalı məlumat yayıb. Bildirilir ki, sülh məramlarının olduğu nəqliyyat vasitəsi ermənilərin bastırdığı minaya düşüb. Avtomobildə olan 18 nəfər sülh məramlı ağır yaralanıb, 3 nəfər isə ölüb. Hadisə hələlik rəsmi təsdiqlənməyib. Kəlbəcər rayonunun Alagürlər ərazisində çovğun səbəbindən itkin düşən və bugün nəşi tapılan baş leytenant Fuad Bağırov Şirvan şəhərində dəfn olunacaq. Yeni Avaz.com reportu istinadla xəbər verir ki, hərbçinin nəşi ərazidən götürülərək Gəncə şəhərində olan morqa aparılıb. Daha sonra Şirvan şəhərinə göndəriləcək və sabah orada torpağa tapşırılacaq. Qeyd edək ki, əslən Şirvan şəhərindən olan Bağırov ailəsi ilə birgə Gəncə şəhərində yaşayırmış. Onun 3 aylıq bir qızı yadigar qalıb.